Nizami Gəncəvi. Nizami Gəncəvi 1141-ci ildə Azərbaycanın qədim şəhərlərindən biri olan Gəncə şəhərində sənətkar ailəsində anadan olmuş, bütün ömrü boyu orada yaşayıb yaratmışdır. Nizami təslimini Gəncə məдrəsələrində almış, daha sonra şəxsi mütaləə yolu ilə orta əsrin ellərini mükəmməl öyrənmiş, xüsusən də Yaxın Şərq xaqlarının şifahi və yazılı ədəbiyyatına yaxından bələd olmuşdur. Türk dilindən başqa ərəb və fars dillərini də mükəmməl bilən şairin Yunan dili ilə tanış olduğu, həmçinin qədim Yunan tarix və fəlsəfəni, astronomiya, tibb və həndəsə elmlərini yaxşı mənimsədiyi əsərlərindən aydın görünür. Nizami Gəncəvi bütün yaradıcılığı boyu digər şeirlər yazmış, sonralar poemalarında irəli sürdüyü mütrəqqi ictimai-fəlsəfi fikirlərini ilk dəfə həmin şeirlərində ifadə etmişdir. Nizami Gəncəvi dünya ədəbiyyatı tarixinə məsnəi formasında yazdığı 5 poemadan ibarət xamsa, yəni beşlik müəllifi kimi daxil olmuşdur. Nizami Gəncəvinin yaradıcılığı, humanizm yücə sənətkarlığı ilə Zaqafqazya, yaxın şərq xalqları ədəbiyatlarının inkişafına güclü təsir göstərmiş, dünya mədəniyyəti xəznəsinə daxil olmuşdur.